Xələf Xələfov Azərbaycan Respublikası Xarici İşlər Nazirinin müavini vəzifəsindən azad edilib. Məlumata görə, Prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb. 59 yaşlı Xələfov 1997-ci ildən, yəni 21 ildir ki, Xarici İşlər Nazirinin müavini vəzifəsini tuturdu. Çox güman ki, Xələf Xələfov başqa bir işə keçiriləcək, yəni onunla bağlı növbəti sərəncamın olacağı ehtimalı yüksəkdir.